Taşrabat Kervansarayı, Qırğızıstan. Qırğızıstanın Narın vilayətinin Atbaşı rayonunda yerləşən Taşrabat Kervansarayı Böyük İpək yolunun yaxınlığında. Fərqanə vadisi ilə Isıq Kul gölünü birləşdirən strateji əhəmiyyətli bir məkanda yerləşdiyi üçün burada insanlar lap qədim dövrlərdən məskunlaşmağa başlayıblar. Taşrabat Kervansarası elə inşa edilib ki, günəş çıxanda onun dörd tərəfini eyni zamanda işıqlandırır. Daşlara düşən günəş işığı otaqlarda valeh edici qəribə bir mənzərə əmələ gətirir. Bir sözlə, qala divarlarına düşən günəş şüaları otaqların isidilməsində bir enerji, istilik mənbəyi rolunu oynayır. Qalanı tədqiq edən alimlər bugünə kimi qədim memarların bu qaladaşlarından otaqların isidilməsi üçün necə enerji mənbəyi kimi istifadə etmələrinin sirrini aça bilməyiblər. Tədqiqatçıların son araşdırmaları göstərir ki, çöldə 30 dərəcəyə də şaxta olduqda belə, otaqlarda müsbət 10-18 dərəcə istilik olur. Şaxta 40 dərəcə çatanda isə otaqları isitmək üçün buxarı tipli isitmə sistemindən istifadə edilib. Qala düzbucaqlı formada inşa edilib. Onun uzunluğu 35,7 metr, eni isə 33,7 metrdir. Qalada 20 kiçik və 1 böyük günbəz var. Qala daxilində müxtəlif istiqamətlərə uzanan yeraltı yollar və zindan var. Qala divarlarının üzərində 10 müdafiəçi üçün gözətçi məntəqələri olub. Onların qalıqları bugünə kimi də qalır. Tanınmış tədqiqatçı, alim və tarixçi Çokan Vəlixanovun fikrincə Qala Şeybani hökümdarı Abdullah xan tərəfindən 16-cı əsrdə inşa edilib. Yerli əhali arasında dolaşan əfsanələrə görə isə dünyanı su basarkən qədim insanlar bu qalanı inşa edərək orada yaşayıblar. Qaya ətrafındakı daş üzərində qədim Suriya dilində tapılan yazı da qalanın yaşının Eramızın əvvəllərinə gedib çıxdığını ehtimal etməyə imkan verir.